Şu anlar siz Müsali müəllimənin təlim videosunu dinlediniz və Xoşurbanın Natəvan dramı ilə bağlı deməli, fikirlərini eşitdiniz. Biz o əsəri səhnələşdirərkən müəyyən epizodu götürəcəyik və burada Xoşurbanının, Natəvanın xarakterini çalışacaq ki, təsvir edin. Əsərlə tanış olarkən görəcəksiniz, orada Xoşurban, Natəvan və Seyid Hüseyin xətti var, bir müəllim olan münasibəti var, elmə təhsil olan yarışması var. Digər tərəfdən Natəvanın şairlərlə olan məclisdə danışığı var. Orada ədəbiyyatımıza, xalqımızın gələcəyinə bağlı arzularına diqqət çəkilir. Həmçinin o bayaq Turala dediyim Buxarı papaq qoyursan, belə uşaq bağlıysan, o Hidayət xan obrazını deməli şeydir, görmüşüdür. Məsələn, Hidayət xan onun əmsi oğludur, amma Natəvana qarşı çıxan bir insan. O Natəvan istəyir su çəkdirsin, cəmat yaşasın, eləsin, qalsın, rahatsız olsun. Amma Hidayət xan istəmir ki, ora su çəkilsin. Yəni, belə deyək, özünün o iqtisadi maraqlarına görə cəmatın sıxıntıda qalmağına bir növ razıdır. Təki onun gəlir azalmasın. Və Xoşurbaniyə qarşı çox, Natəvana qarşı çox sərt bir mövqe tutur. Amma Natəvan belə deyir, əmsi oğlunun o təzyiqlərlə çəkinmir və öz bildiyini edir. Öz bildiyini etmək nə deməkdir uşaqlar? Xalqın xeyrini iş görür. Və Natəvan belə insandır. Və heç də təsadüfü deyil ki, prezidentimiz xan qızı Natəvanın evinin təmir olmasına bu qədər böyük önəm verir. Natəvanın, bilirsiniz, Şuşada güllənən heykəllər vardı, Bülbül, Natəvan, Üzeyr Hacıbəyov, o güllənən heykəllər anlayışı var. Dəfələrlə biz sizə məlumat vermişik, televiziyada görmüşsünüz. Və prezidentin göstərişi ilə o heykəllər bərpa olunub. Natəvanla yanaşıb, Bülbülün ev muzeyində artıq təmir edilib. Bülbül kimin atasıdır? Polad. Polad. Bülbül oğlu. Hal-hazırda yaşayır Polad Bülbüloğlu, əvvəllər bizim Respublikanın Mədəniyyət Naziri işləyib, hal-hazırda Rusiya Federasiyasında səfirdir, böyük mədəniyyət xadimidir. Onun böyüdüyü ev deyək, ata evi, Bülbülün evi bərpa edilib, Bülbülün heykəli, yeni heykəli oraya üstü qoymuşdur daha doğrusu. Amma həmən o dağıdılmış heykəl ki var ya, güllənən dağıdılan heykəl, o da yenə orada saxlanılmışdır uşaqlar. Yəni tarixi unutmamaq üçün. Biz tarixi unutmuruq, sadəcə digərlərinə də o şeyi göstərmək üçün o dağıdılmış heykəlləri də elə bir qoruyub saxlamaq lazımdır. Bax, bir sözlə, Natəvan həm xeyriyyətçi idi, həm müarifçi idi. Bütün müarifçi insanlar yaxşı keyfiyyətli olur. Yəni, o pis keyfiyyətli insan olsa müarifçi olmaz. Xeyriyyətçilər də müarifə həmişə dəstək olur. Çünki insanlara edilən ən böyük yaxşılığın elə ən birincisi bəlkə onlara elm təhsil verməkdir. Ona görə müarifçilik və xeyriyyəçilik bir-birindən uşaqlar qırmaz tellərlə bağlıdır. Əsərlə tanış olacaqsınız, bir yerdə müzakirə edəcəyik və görəcəksiniz ki, Rus hakim dairələri və onların yerli məmurları, Qafqaz zanişini orada təsvir edilir. Bir gəncdir, amma Rus çar məmurdur. Onlar işğalçı niyyətlə yanaşır xalqımıza. Bizlərə. Amma Natəvan orada onların fikirlərini dərhal bir növ həm üzlərinə vurur. Yəni pis niyyətlərini üzlərinə deyir. Amma bununla yanaşı çox mədəni şəkildə, alicana formada öz xalqının marağını da, haqlı marağını, yəni bizə xas olan, bizə aid olan o maraqlarımızı da orada canişinin deməli yanında müdafiə edir. Və canişin də onları qəbul edir. Natəvan çox çətin sınaqlarla qarşılaşır. Kiçik bir dram əsəridir, amma baxırsan ki, orada çar məmuru ilə danışmaq var, bir generaldır, o canişin general rütbəsindədir. Və yaxud da İran şahzadəsi ilə səhnə var, o da yüksək. İran şahzadəsi nə deməkdir? İranı idarə edən adam deməkdir. Və Natəvan onunla danışır, onun deməli, əslən Azərbaycanlı olan köməkçisi ilə söhbət edir. Yəni, çox tərəfli sınaqlardan keçirdir bir növ, İlyas Əfəndiyev, Natəvanı. Uşaqlar, səhnələşdirmək nə deməkdir? O əsərlə tanış olduqdan sonra sizə ən uyğun olan, özünüzü ən rahat bildiyiniz, özünüz üçün ən münasib,
münasib bildiyiniz bir epizodun göstərilməsidir. Bir növçisi teatr formasında uşaqlar əks olunmasıdır. Və burada da bir məqsəd var. Məsələn, Tural istəyir ki, Hidayət xanım göstərsin. Məsələn, deyirəm Tural. O, sən istəsən başqasında səhnəzində göstərə bilərsən. Niyə Hidayət xanı onun pis xalqına yanaşmasını Tural istəyir aşağı göstərsin? Sanki elə bir belə bir istəyir var. Və yaxud da Ləman istəyir, ola bilər desin, mən canişinlə olan söhbətini istəyirəm səhnələşdirək. Yəni biz bunları qarşıdan gələn günlərdə uşaqlar müzakirə edəcəyik.